Xəbər verdiyimiz kimi, avqustun 19-undan 20-sinə keçən gecə Türkiyənin Antalya şəhərində otellərin birində Lotu Quli ləqəbi ilə kriminal avtoritet Nadir Səlifov 25 yaşlı Xan Bakinski, yəni Xaqan Zeynalov ilə 26 yaşlı Əmir Əhmətli tərəfindən qətlə yetirilib. Artıq Türkiyə hüquq mühafizə orqanları Lotu Quli'nin öldürüldüyü oteldə araşdırmanı başa çatdırıb. Aparılan araşdırma zamanı Serif rayonunun Boğazkent mahalında Səlifovun qaldığı oteldə yaxın adamı Xan Bankinski tərəfindən öldürülməsi görüntülərlə təsdiqini tapıb. Məlumatda bildirilir ki, Xan hadisədən sonra otel dəhlizindən qaçdığı, bu zaman əlində iki silah olan Lotu Qulunun mühafizəçisi əslən gürcə əsilli olan şəxs onu təqib edib. Qatil otelin qarşısında onu gözləyən nəqliyyat vasitəsinə minərək hadisə yerindən uzaqlaşıb. Hadisə yerində aparılan axtarış zamanı bir odlu silah və 15 patron, 2 güllə şanı, 1 giliz, 1 güllə nüvəsi, 1 tapança. Nadir Səlifovun çantasından isə 15 patron və 1 bıçaq götürülüb. Lotu Qulinin öldürülmə anının yeni görüntülərini isə sizə təqdim edirik. Hörmətli tamaşaçılar, xəbər videolarımızın daima gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub bildiriş butonunu açıb, videolara fikirlərinizi yazmağı unutmayın.